Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ötən gün axşam saatlarında Xocavənd rayon ərazisində Əhmədbəyli Füzuli-Şuşa avtomobil yolunun tikintisi işlərini həyata keçirən Su Podratçı Kolin İnşaat Turizm Sənaye və Ticarət Şirkətinə məxsus xidməti avtobusun qəzaya uğraması ilə bağlı məlumat yayıb. Agentlikdən bildirilib ki, hadisə nəticəsində axşam növbəsinə gedən işçilərdən 21 nəfər xəsarət alıb. 16 nəfər ilkin tibbi yardımdan sonra Bakıya təxliyə edilib. 5 nəfər isə Füzuli rayon mərkəzi xəstəxanasındadır. Yaralıların vəziyyəti stabildir, həkim nəzarətindədirlər. Qəza Əhmədbəyli Füzuli-Şuşa avtomobil yolunda inşa edilən T3 tunelinin girişinə dönən yolda qeyd alınıb. İlkin ehtimala görə yolun tikinti işlərini həyata keçirən Su Podratçı, Kolin İnşaat Turizm Sənaye və Ticarət Şirkətinə məxsus xidməti avtobusun sürücüsü idarə etməni itirməsi nəticəsində baş verib. Qəza hadisəsi ilə bağlı araşdırma aparılır.